محمد محمد والحسن ابن علي قرارنا رجلين قرارنا نصر Füzuli rayonu Tümən kəndində döyüşlərdə əlac olmuşdu, hərbiçi olmuşdu. Allah dövlətimiz də var eləsin ki, gözümüz yollardan çəkilirdi. Necə elə əsrətdən sonra. Cəmi bütün şəhidlərin hamısına Allahdan rəhmət diləyək. Veteranlarımıza, qazilərimizə can sağlığı. Buyurun. Allah rəhmət eləsin. Muğan yani elə bir ki, qurdur əyəmişdi. Bütün oradakı ermənilər Muğanın əlindən vay vay deyirdi. Muğanın başına 10 min pul ayırmışdılar. Muğan haqda çox danışmaq olar. Yəni, bütün kətdən soruşsanız, Muğan ermənilərə qan utdurub.